Salam dəyərli müştərilərimiz. Ucuz qiymətə 3 otaqlı ev axtaranların nəzərinə. Gördüyünüz kimi evimizin həyətyanı sahəsidir. Çox ucuz qiymətə satışa çıxıb. Evimiz hardasa sot yarıma yaxın ərazidə inşa olunub. Beş daş kürsülü. Gördüyünüz kimi həyətyanı sahəsi, maşın daxil ola bilir rahatlıqla. Daxil olarkən burada belə bir qonaq otağımız var. Ev dörd bir tərəfdən qoşa daşlı inşa olunub. Burada belə bir mətbəx, kombi sistemi çəkilib, yəni xətlər çəkilib. Burada bir yataq otağımız və digər bir yataq otağımız. Evimizin ilkin satış qiyməti qeyd edəcəm. Real alıcıya endirimdə olunacaq. Ətraflı məlumat üçün səhifədə əlaqə nömrələrimiz var. Qeyd edim ki, evimiz qəsəbə bina sovxoz ərazisində 218 saylı məktəbin yaxınlığında yerləşir.